bu gösterici Akbaroğullar da kıyrama diye yerler. Zikir emel olarak, zikir emel sağlıyorlar. Allah subhanahu ta'ala zikir. Aha. Bu sene akşam zikirlerdi. Ve de mühendin zikirler. Aha. Bunlar emel de bu da. Emel sağlıyorlar. Ve ümumiyetle zikir, yani neden ibaretli zikir? Kardeş özü cevap versin de mesela. Bak zikir deyen de o sualda neyi nezerle tuttu? Ben emeli nezerle tuttum. Çünkü ben mesela siz hayır emel, sedeqa emel deyim. Bak böyle bir sual verin de mesela. Böyle bir sual verin. Başa düşün sual. Görsenin emel var, bir de görsenin emel var. Mesela biz deyen de ki Allah'ı zikir etmek, zikir. Ne nezerle tutulur? Bu da zikir meclisidir mesela. Bir olarak bu elin meclisidir, öğreniliği. Yani zikir mefhumu böyle deyik de. Ümumiyyətlə, tək bu zikrə aid deyil. Həm zikrə aid de, həm də duaya. Bir var zikir və ya dua, onun var xas mənası, bir də var ümumi mənası, geniş mənası. Hər ikisi də şəriətdə varid olur. Hər ikisi də. Zikrin xas mənası nədir? Yəni, Allahı xatırlamaq. Bəli, məsələ, insan zikr edir. Bu, şükür də ola bilər, həmd ola bilər. Zikrin hər hansı bir forması ola bilər, dua ola bilər. Yəni, qulun, bəndənin, Rəbbini xatırlaması. Bu, zikirdir. Zikrin, belə deyək, dar tərifidir. Xas mənada zikr deyəndə bu nəzərdə tutulur. Həmçinin dua, məsələn, dua deyəndə, xas mənada dua deyəndə nə nəzərdə tutulur? İnsan, bəndə, əlini açır Rəbbinə və dua sözünün mənası nədir? Dua yəni çağırmaq. Aydındır. Məsələn, bizdə deyirik dəvət etmək. O dəvət sözü dua sözündəndir. Əsli. Yəni, dua edir, yəni qul hansısa ehtiyacına görə Rəbbini çağırır. Rəbbini səsləyir. Rəbbinə səslənir. Bu duadır. Xas mənada. Amma bir də var duanın və zikri şəriətdə. Quranda və sünnədə varid olan, yəni istifadə olunan, işlənən geniş mənası var. Hansı ki, xüsusən bu zikir kəlməsinə aiddir. Quran və sünnədə zikir kəlməsi gələndə adətən elə bu mənada, geniş mənada gəlir. Dar mənada yox. Yəni, Quran və sünnədə Allah Azza və Cəllə zikir deyəndə bizim bildiyimiz La ilahe illallah, Subhanallah, Allahu Akbar. Bu zikir nəzərdə tutulmur. Adətən. Adətən Quran və sünnədə zikir kəlməsi deyiləndə zikrin geniş mənası nəzərdə tutulur. Və bu duaya da aiddir. Ona görə alimlər deyirlər ki, duanın iki növ var. Var dua, məsələ, bir də var dua, ibadə. Yəni, istək olan dua, bir də var ibadət olan dua. Yəni, məsələn, qul əlini açır, Allahdan nəsə istəyir. Ruzu istəyir, günahlarının bağışlanmasını istəyir, şəfa istəyir, hə? Bu duadır, hansı mənada? Dua məsələdir, istək duasıdır. Qul bu duası ilə Allahdan nəyisə istəyir. Bir də var, dua ibadə. İbadət olan dua. İbadət olan dua nədir? Bildiyimiz ibadətlər var, yox. Var namaz, oruc, zəkat, həc, elm məclisi, sədəqə. Bildiyimiz bütün salih əməllər var. Ha? Onlar hamısı şəriətdə dua adlanır. Duanın geniş mənasıdır. Məsələn, Ramazan ayı gəlir, Allah Azza və Cəllə bizi yetişdirsin və bağışlanaraq çıxır. Məsələn, Ramazan ayında inşallah oruz tutsaq və bundan qabaq tutduğumuz oruzlar, yəni təsəvvür edin, Ramazan orucu ibadətdir və duadır. Bilirdiniz bunu? Yəni, oruz duadır. Həcc edirsən, həcc duadır. Yaxşı, bu necə dua olur? Çünki, yəni, əsli etibarıyla belədir. Amma ola bilsin, insan elə oruz tutsun ki, elə həccləsin ki, hə? O heç dua mənasına gəlməsin. Bu ola bilər. Bu ola bilər. Necə ki, Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, nə çox oruz tutanlar var, onların tutduqları oruclarından nəsibləri mədələrinin az qalmasından başqa bir şey deyil. İnsan bir ay oruz tutur, o Ramazandan nəsibi nədir? Pəhriz. Hədisin davamında Allah Rasulullah ki, nə çox
ibadet edənlər, gecə ibadet edənlər var ki, onların ibadetlerinden nəsibi yorğunluqdan başqa içində deyil. Yuxusuzluqdan başqa içində deyil. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem minbərə çıxanda, bir gün üç dəfə amin deyəndə, sahabilər soruşdular səbəb. Təsəvvür edin, cümə günü Allah Resulü minbərə çıxır və hər dəfə ayağını minbərə qoyduqca, qalxdıqca deyir ki, amin. Və sahabilər elə bilirlər ki, ya xütbəyə, namaza, yəni cümənin əhkamlarına nəysə əlavə edir. Və səbəbini soruşanda Allah Resulü deyir ki, Cəbrail gəlmişdi və bəzi dualarla, yəni bəddualar. Və onlardan bir sansı idi. O idi ki, o adam ki, Ramazan ayına yetişə və bağışlanmadan çıxa, onun burnu yerinə sürünsün. Allah Resulü da dedi ki, amin. Yəni, doğrudan da bir insan ki, Ramazan ayına yetişə və bağışlanmadan bu aydan çıxa, bu müsibətdir. Bilirsiniz, niyə müsibətdir? Bir neçə gündən. Bir neçə gündən. Onlardan birisi ona görə müsibətdir ki, və bu məhz ona görə oruç ibadəti barədə gəlib ki, başqa ibadətlər var, hətta namaz barədə gəlməyib. Bilirsiniz bunu. Oruç ibadətində elə sirlər var ki, o məhz oruca xasdır. Ona görə qüdsi hədisdə Allah Azza və Cəllə buyurur ki, qulun bütün əməlləri ona aiddir, orucdan başqa. Təsəvvür edin, bütün insanın bütün əməllərini mələklər yaza bilir. Çünki hər bir salih əməlin əcri ondan 700 əcəndir. Və Allah Azza və Cəllə bunun misalını Quranda necə verir? Allah üçün sədəqə çıxarılan misalı deyir, sanki deyir, bir toxum atmışsan, ondan 7 sümbül çıxıb və hər sümbüldə 100 dənə. Neçə elədi? 700. Amma sən bir toxum atmışdın. Misala bax. Yəni, insan bu dünyada bir salih əməl edir, bir toxum atır. Qiyamət günü onun qabağına və bu cür çıxacaq. Allah Resulü aleyhissalatü vesselam vurur ki, təqun nar və ləu bişiqqi təmra. Yarım xurma ilə də olsa, bu xurma təsəvvür edin, bu xurma, bunun yarısı, bu yarısı. Allah Resulü buyurur ki, yarım xurma da olsa özü cəhənnəmdən qurtar. Təsəvvür edin, bunu sən məsələn bir yetimin ağzına versən, ona görə sahabilərdən biri gəlib deyəndir ki, Allahın Resulü, imkanım yoxdur. Yəni, sərəqə çıxarmalar və s. Daha doğrusu, gəlir sahabə qəlbinin sərtliyindən şikayət edir Allah Rasuluna. Qəlbinin sərtliyindən. Allah Rasulu nam bir növ dərman istəyir. Yəni, ne edim ki, qəlbim yumuşalsın? Allah Rasulu buyur ki, yetimin, miskinin başına sığal çək. Heç xurma da yoxdur. Bir sığal. İttəqun nar və ləv işıq qıtəmra. İttəqun nar vüqayə təqvasır. Yəni, özünüzü oddan qoruyun. Yəni, od ilə özünüz arasında bir pərdə çəkin. Nə ilə? Vələv ışıq bitəmra. Yarım xurma ilə də olsa təsəvvür edirsiniz. Yaxşı, buna qutarır məsələ, buna qutarmır. Fə illəm təcudu, əgər bunu tapmasaz, fə bi kəlmətin tayyibə, gözəl söz ilə. İnsan deyə bilər ki, bunu da tapmıram. Onu da gözəl söz ilə. Başqa hədisdə gəlir təbəssüm, sədəqədir. Təsəvvürlə, bu qiyamət günü sənin qabağına o ayədə gələn misal kimidir. Elə bil ki, bir toxum atmışsan, misalın əzəmətliyinə bax. Doğrudan da bir buğdanı atırsan, oradan 7 sümbül çıxdı, hərəsində 100 toxum, 700. Və hədis-i qudsidə Allah Azza və Cəllə buyurur ki, qulun bəndənin bütün əməlləri belədir. Bütün əməlləri ondan 700 əcəndə orucdan başqa. Orucdan başqa. Onun əzrini mən verəcəm. Yəni, bəzi fəzilətlər varid olub. Məhz oruc varid. Heç namaz varidə varid olmayıb. Bunun sirri nədir, səbəbi? O, nə üçün Cəbrail gəlib dedi ki, ey Allahın Rasulu, o kəs ki, Ramazana yetişə və Ramazandan bağışlanmadan çıxa, onun burnu yerinə sürülsün. Yəni, bir növ, yəni onun üçün artıq üzr yoxdur. Bəhanə yoxdur. Səbəb nədir? Bir neçə səbəb var. Səbəblərdən birisi budur ki, çünki, baxın, Ramazan ayı elə bir aydır ki, sən Ramazan ayında əslində nədən imtina edirsən? Bu içməkdən, bu yeməkdən. Bu halaldır, haram. Halal. Yəni, təsəvvür edin, elə bir məktəbdir ki, Allah üçün bəndəyə halalı tərk etməyi öyrədir. Halalı. Yəni, bir ay ərzində insana öyrədir ki, insana elə bil ki,
bir növ özü insana özünə özünü tanıdır. Başa salır ki, yəni sən bəndə olaraq Allah üçün, Allah üçün halalı tərk edə bilərsən. Əgər insan bunu öyrənəndən sonra fikir verin buna. Bir ay boyunca insan artıq başa düşdü ki, anladı ki, ona çatdı ki, bu Allah üçün, onu yaradan üçün hətta halalı tərk edə bilər, bilməz. Bilər. Hə? Bu belədirsə, haramı necə? İndi o aydan sonra kimsə harama düşsün və onun üzrü ola bilərmi ki, qiyamət günü? Allah Azza ve Celle'nin önüne hansı üzrünə çıxacaq ki, ya Rabbi, mən filan üzrə görə bu haramı tərk edə bilmədim. Çünki artıq Ramazan ayı ilə sənə hüccət çatıb. Elə çox əzəmətli bir hüccət. Elə bir hüccət ki, insan yəni bu ayda artıq özü-özünə hüccət olur. Dəlil. Sənə öyrədib ki, Allah üçün halal tərk edə bilirsən. Və salam, hüccət çatıb sənə. Üzr yoxdur. Ona görə kimsə bu ayı yetişə və bu aydan yəni bağışlanmadan çıxa, yəni bu aydan ibrət almadan, ağlanmadan çıxsa, artıq vay onun halına. Və bu həm bu oruz barədə, yəni varid olan. İndi biz mövzu genişdir. Yəni nəyi demək istəyirəm? İndi bu Ramazan orucu və ümumiyyətlə oruz ibadəti və ya elm öyrətmək, elm tələb etmək, yaxşılığı əmr edib pislikdən çəkindirmək, bir münkəri, şəriətə müxalif bir şeyi görəndə onu inkar etmək, ya əllə, ya dillə, hə? Bütün bunlar ibadət deyək. Bütün bunlar duadır. Ya düzdürmü? Geniş mənada bunların hamısı nədir? Dua sayılır. Yaxşı, mən sual versəm ki, necə olur ki? Necə olur ki? Oruc dua olur. Yəni, oruc dua olur deyəndə əslində belə olmalıdır. Yəni, duanın iki növ var. Dedik ki, iki növ var. Biri istək duası, bildiyimiz dua. Bir də var ibadət olan dua. İbadət olan dua, ibadətin bütün növləri bu qismə girir. Niyə? Baxın, oruc tutan, oruc tutan. Məgər tutduğu oruzla Allahdan o ibadətin əcrini, Allahın rəhmətini, məğfirətini diləmir, istəmir, hə? İstəyir. Bu dua deyil. İstədim axı. Yəni, insan oruz tutur, bu əməli ilə sanki Allaha səslənir ki, ya Rabbi, sənin üçün bunu edirəm, Allahın rızasını diləyir, Allahın əzrini, rəhmətini, məğfirətini istəyir axı. Bu istək var, ha, duanın özüdür. Lakin bir var insan bunu dilinə edir. Yəni, insan dili ilə Allahdan nəsə istəyir, bir də var insan əməli ilə nəsə Allahdan istəyir. Məsələn, bayaqki hədis, yarım xurma ilə də olsa özümü cəhənnəmdən qurtar. Yarım xurma ilə. İnsan bunu edir, heç dua etməsin dilində. Bunu niyə edir? Allaha yaxın. Nəsə istəyir Allahdan, umur. Hə? Deməli, o əməli var, ha? O əməli. Hətta yarım xurma sədəqə verməsi o duadır ya, yox. O duanın növüdür. İbadət olan duadır. Yəni, fərq odur ki, biri əl açıb Allahdan nəsə istəyir. Dili ilə o birisi isə əməli ilə Allahdan istəyir. Əməli ilə. Ona görə bütün ibadətlər dua sayılır. Həmçinin də zikir. Allaha yaxınlaşdıran bütün vasitələr deməli dua. Bəli. Duanın növüdür. İbadət olan dua sayılır. Çünki o başqa məsələdir ki, insan kimsə sədəqə verir, kimsə sədəqə verir, bunu göstərir üçün. Həccə gedir, göstərir üçün. Ola bilər, hə? Kimsə bunu göstərir üçün edirsə, hə, bu artıq ibadətə girmədi. Əslində ibadət olan bir şey, dua olan bir şey Allahdan qeyrisinə yönəldi. Ona görə şirkdir. Ona görə şəriət deyib ki, riya nədir? Şirkdir. Hətta bu göstəriş məsələsi var, ha? Fayda üçün deyirəm. Bütün ibadətlərdə, hətta dinin dirəyi olan namazda belə göstəriş qapısı açıqdır orucdan başqa. Bu da orucun başqa bir xüsusiyyətidir. Oruz ibadətində ona görə o hədis ki var, qulun bütün əməlləri ona aiddir orucdan başqa. Bu hədisin mənalarından birisi budur. İxlasa, ixlasa ən yaxın olan ibadət orucdur. İki səbəbə görə. O səbəblərdən birincisi,
Ne üçün oruc ibadətində riya qapısı bağlıdır? Çünki fikir verin biz nə dedik? Riya qapısı. Riya nədir? Ara. Feilindən də riya, yəni göstərmək, göstəriş. Bir də var suma, eşitdirmək. Hə? Bu göstəriş nə zaman olur? Nə zaman baş verə bilir? O zaman ki, göstərə biləcək neysə ortada olsa. Ona görə sən o ibadətlər ki var, namaz, həc, cihad, qurban kəsmə, fitrə sədəqəsi. Bütün bu ibadətlərin zahirən, zahirdə görünən bir forması var ya, yoxdur. İnsan namaz qılırsa, onu görə bilirsən, insan sədəqə verir, görə bilirsən, qurban kəsir, fitrə. Bütün ibadətləri zahirən müşahidə etmək olur, olmur? Olur. Müşahidə etmək olursa, yəni bütün ibadətləri qıraqdan görmək olursa, deməli, riya qapısı açıq deyə yox. Hə? İndi mən qorursam, çıxmışam, bazarda gəzirəm, küçədə gəzirəm. Hə? Qıraqdan kimsə, yəni oruc ibadətinin qıraqdan müşahidə olunan bir forması, şəkli var? Göstərə bilmir. Yoxdur. Elə deyil, elə deyil. Yəni, məsələn, təsəvvür edin ki, indi oturmuşuq, gündüzdür, saat 3-2 nokta oturmuşuq. Biz hardan bilək ki, kim orucdur, kim oruc deyil? Bilmək olur bunu? İnsan öz dilinə gətirməsə. Bilmək olur. Fikir verirsiniz necə? Riya qapısı bağlıdır. Bağlıdır. Bu bir. İkincisi də ona görə riya qapısı bağlıdır ki, bütün ibadətlərdə fəxr olunacaq bir yer var. İnsan sədəqə verir, qoy deyilsin ki, bu cömərtdir. Məsələn. İnsan Quran oxuyur, səsi gözəldir. Yəni, bütün ibadətlərdə, məsələn, həccə getdi, gəldi, məsələn, hə. Bütün ibadətlərdə, yəni, öyləcək bir məqam var. Orucda bu da yoxdur. İnsan azdır, susuzdur, burada öyləcək nəsə var, beli bükülüb, hə? İftarın vaxtını gözləyir. Yəni, öyləcək heç bir şey də yoxdur. Qıraqdan da görünmür. Riya qapısı bağlıdır. İndi bədbəxt o adamdır ki, da orucsa bunu dilinə gətirə. Hə? Bu başqa məsələ. Ona görə o zikirdə belədir. Zikir məsələsi də var. Xas mənada zikir, yəni Allahı zikir etmək, Allahı yad etmək. Bir də var ümumi mənada zikir. Ümumi mənada zikir, o da bayaq dua kimi qayıdır insan halına. Qayıdır insan halına. Ola bilsin ki, insan elə edə bilər ki, onun əməlləri, ibadətləri zikr ola bilər. Ona görə, məsələn, kimin üçünsə qıldığı namazı, kəsdiyi qurbanı zikirdir. Amma və ya öyrəndiyi elin zikirdir. Bu necə olur? Yəni, insan oruç tutur, bununla Allahı xatırlayır. İnsan qurban kəsir, bununla Allahı xatırlayır. Ki, bu mal, ümumiyyətlə, malı ibadətlərdə məqsəd nədir? Məqsəd odur ki, insan öz nəfsinin xəsisliyindən nəfsini təmizləyir. Və həmçinin sənə şəriət öyrədir ki, yəni bu əslində kimin mülküdür? Allahın. Ona görə Allah subhanahu wa ta'ala Quranda zəkat, sədəqə barədə danışanda necə deyir? Allahın sizə verdiyindən Allah yolunda xərcləyin. Bu Allah yolunda xərcləyin var, ha. Hamının ağlında bu qalıb. Allah yolunda xərcləyin. Amma əvvəlini düşünən yoxdur. Əvvəlində nə dedi? Allahın sizə verdiyindən. Allah yolunda. Yəni, gəliş də Allahdandır. Gediş də Allah üçün olmalıdır. Mülk onundur. Ondan gəlib, ona da gedməlidir. Aydındır. Yəni, o qurbanlıq ki, insan qurban kəsəndə, bununla Allahı xatırlayır. O namaz ki, onunla insan Allahı xatırlayır. Allahı xatırlamaq nədir? Zikr. Zikr. Zikrullah, Allahı yada salmaq. Deməli, o qurban kəsmə sual, babudur. O qurban kəsirə, o zikr adlanır ya, yox. İnsana nisbətli zikr adlanır. Bu da zikrin, Quran və sünnədə gələn geniş mənasıdır. Quran və sünnədə zikr deyəndə Allah Azəbə Kəllə nəzərdə tutduğu əslində budur. Əslində budur. Zikrin geniş mənasıdır. O xas mənası deyil. Ona görə alimlər deyirlər ki, zikrin ümumiyyətlə üç növ var. Hətta lap o dar mənada götürsək belə, ümumiyyətlə zikrin üç növü var. Yəni və ya
üç mərhələsi var veya üç rukunu var. Yəni zikir üç şeydən ibarətdir, belə deyək. Aydındır. Necə ki, məsələn, bir evdir, bunun divarı var, tavanın döşəməsi. Ev bundan ibarətdir. Bu evin rukunlarıdır. Evi təşkil edən əsaslardır. Və zikir də belədir. Onlardan birincisi nədir? Qəlb ilə olan zikir, dil ilə olan zikir, bir də əməllə olan zikir. Qəlb ilə olan zikir nədir? Allah Azza və Kəlləni qulun öz nəfsində xatırlaması. Dil ilə olan zikir bildiyimiz. Zikir, Quran qirayəti və dildə Allahı yad edəcək, xatırlayacaq hər şey, elm məclisləri və s. Bir də əməllə olan zikir. Bu artıq zikrin geniş mənası bura daxildir. Yəni, o əməllər, salih əməllər, ibadətlər ki, qula Allahı xatırladır, o zikrullahdır. O zikir sayılır. Aydındır. Ona görə ayə fikir verin. Allah subhanahu ve teala buyurur ki, və əqimis salə, namaz qıl, namaz qıl. Namazı əmr edir. Hətta ayədə fikir verin. Məsələn, Quranda namazı əmr edən feil sallə, yusallə feili işləmir. Gəlib. Bir neçə yerdə. Məsələn, Kövsər surəsində. Necə gəlir? Fasalli. Fasalli. Li rabbika vanhar. Orada sallə feili gəldi. Rəbbin üçün namaz qıl, qurban kəs. Amma Quranda ümumən sallə, yusallə feili gəlmir. Sallə, yusallə nədir? Yəni, namaz qılmaq. Yəni, namaz qılmaq, o salə sözü ki var ərəbcə, onun feili sallə, yusallədir. Fəsallili rabbikə vənhar. Rabbin üçün namaz qıl. Amma Quranda belə gəlmir. Quranda əksər yerlərdə əqamə feili ilə gəlir. Əqamə yuqimu. Mənası, yəni, namazı iqamə et. Quru namaz qıl gəlmir. Namazı iqamə et. Burada məna nədir? Yəni, əqamə fi, yəni namazı iqamə et, yəni namazın haqqını verərək əda et. Ona görə Allah Azza və Kəllə, yəni bizim dildə mənası budur. Qamə qalxmalıdır. Namaz üçün dur. Yox, əqamə çox mənası var. Aydındır. Baxır, hansı kəlmə ilə necə gəlir? Necə işlənir? Allah Azza və Kəllə ki, əqimiz salə, namaz qıl. Nə tərcümədə belə gəlir. Bizim dilə uyğun, tərcümədə belə gəlir. Namaz qıl. Amma əslində ayədə gəlmədi ki, salli. Namaz qıl, belə gəlmədi. Gəldi ki, əqimiz salə, namazı iqamə et. Yəni, namazın haqqını verərək əda et. Yaxşı, bu olsa nəticə nə olur? Nəticəyə bax. İnnə salətə tənhə anil fəhşəi vəl münkar. Həqiqətən də namaz, insanı, hansı namaz? O namaz ki, o əmrə uyğun yerinə yetirilib. Yəni, namaz iqamə edilib, haqqı verilərək əda edilib, bu namaz nəticəyə bax, inna salatə tənhə anil fəhşəi vəl münkar. Həqiqətən də namaz insanı bütün çirkinliklərdən, pisliklərdən uzaq tutur. İnsan var ki, namaz qılır, amma münkar əməllərin içindədir. Niyə? Çünki Allah Azza və Cəllənin murad etdiyi, əmr etdiyi, istədiyi ibadəti etmir. Yəni, Allahın vədi yerindədir. Yəni, kimsə bu vaqiyə ki var, yəni bu mənzərəni dəlil gətirib ayıya qarşı çıxa bilməz. Deyə bilməz ki, Allah Azza və Cəllə buyurur ki, namaz qıl, çünki namaz insanı münkar əməllərdən, bütün çirkinliklərdən uzaq tutur. Amma biz elə mənzərələr görürük ki, insan namaz qılır, münkar əməllərin içindədir. O zaman, yəni, ayıya şək edər, ya Allahın vədi yerindədir. Yox, Allahın vədi yerindədir. Ona görə bir gün biri Şeyx İbn Hüseyminə, rahimahullaha, eyni ilə bu sualı verir, bu ayəni. Deyir, şeyx, biz oxuyuruq Quranda ki, Allah Azza və Cəllənin belə bir vədi var namaz qılanlar üçün. Lakin nə qədər namaz qılanlar tanıyırıq, Allahın vədi onların üzərində görsənmir, yəni hasil olmuyor. Deyir, bəli, Allahın vədi yerindədir. Lakin əgər o qul, o insan, o bəndə ayədə Allahın əmr etdiyi namazı qılsaydı, bu vəd hasil olacaqdır. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem bayaq zikr etdiyi mədisdə buyurur ki, nə çox namaz qılanlar var ki, onların namazlarından nəsibləri yorğunluqdan başqa bir şey deyil. Və salam.
Amma namazda həqiqətdə məqsəd budur. Məqsəd bu deyil. İndi ayənin davamına fikir verin. Namaz qıl, yəni namazın haqqını verərək əda et. Nəticə, çünki namaz insanı çirkin işlərdən, münkər əməllərdən uzaq tutur. Hə? Və lə zikrullahi əkbar. Və Allahı zikri isə daha böyükdür. Allahın zikri isə daha böyükdür. Hətta bu ayəni başa düşməkdə insanlar ixtilaf etdilər. Bəziləri bu ayəni belə başa düşüblər. Bəziləri, yəni sıravi yox. Yəni alimlərdən bəziləri belə başa düşüb ki, və lə zikrullahi əkbar. Çünki bu ayrı-ayrı ayələr deyil. Eyni ayənin içindədir. Allah Azəbə Gələ birinci namazı deyir. Namazı qeyd edir. Və sonra zikri qeyd edir. Lakin deyir ki, və lə zikrullahi əkbar. Lakin Allahın zikri isə daha böyüdür. Zahirən ayədən belə başa düşülür ki, yəni zikrullah, Allahı zikr etmək mücərrəd olaraq, Subhanallah, la ilahe illallah, Allahu akbar, hə? Bu namazdan daha əzəmətlidir. Hətta alimlərdən bu ayəni belə başa düşənlər olur. Lakin ayənin mənası budur, ayənin mənası bu deyil. Bayaq dediyim kimi, Quranda və sünnədə zikrullah gələndə dar mənada gəlmir. Adətən geniş mənada gəlir və bu da o ayələrdən birisidir. Burada elə zikrullah namazın özüdür. Namazdan kənar zikir deyil. Sadəcə olaraq ayənin mənası nədir? Ayənin mənası budur ki, Allah Azza və Kəllə fikir verin ayəyə. Birinci əmr edir ki, namazı haqqını verərək əda et. Bunu əmr edəndən sonra nəticə olaraq Allah Azza və Kəllə namazın bəndəyə olan əzəmətli iki faydasını qeyd edir. Namazın bəndəyə olan iki əzəmətli faydası. Onlardan birincisi hansıdır? O qıldığın, haqqını verərək əda etdiyin namaz səni münkər işlərdən, fahiş işlərdən uzaq tutacaq. Və fikir verin burada, Allah Azza və Kəllə münkərlə fəvahşı ayırdı bir-birindən. Münkər və fəvahş. Bu nədir? Bu odur ki, münkər əsli etibarı ilə deyirəm. Şəriyyətin kərh gördüyü şeylər, şəriyyətin bəyənmədiyi. Yəni, şəri prizmadan baxanda. Fəvahiş odur ki, hətta şəriyyət gəlib, nazil olub, o şeyin münkər olduğunu deməsə belə, bəzi əməllər var ki, insan fitrəti, yəni Allah insanı elə xəlq edib ki, fitrə olaraq insan onu çirkin görür. Ona deyirlər fəvahiş, fəhiş deyirlər. Aydındır. Yəni, məsələn, tutaq ki, üzr istəyirəm, bir qardaşın bacısı ilə evlənməsi, ananın övladı ilə evlənməsi, bunu şəriyyət gəlib haram etməsəydi, məsələn, insan fitri olaraq, bunu fahiş görür ya, yox? Təsəvvür edin, yəni, fahiş odur ki, hətta insanların nəzərində belə mundar olan əməllərdir. Allah Azza və Cəllə vəd edir ki, haqqını əda edərək, qıldığımız namaz iki əzəmətli faydasını qeyd edir. Birincisi, insanı həm şəriyyətin nəzərində, həm insanların fitri olaraq bəyənmədiyi, pis gördüyü bütün mundar, münkər əməllərdən uzaq tutacaq. Bu namazın birinci nə idi? Faydasıdır. İbadət edən birinci bu faydanı əldə edir. Sonra ikinci faydasına bax. Allah Azəbə Kələ buyur ki, həmçinin namazın ikinci faydası nədir? Zikrullah. Yəni, Allahı yad etmək. Bu namazda olan faydalardan birisidir. Yəni, namaz qılan başa düşməlidir ki, qıldığın namazla sənin əldə etdiyin faydalardan birisi də bilirsiniz nədir? Yəni, qul Rəbbini xatırlayır. Və Allah Azəbə Kələ buyur ki, Və lə zikrullahi əkbar. Bu fayda var, ha. Qulun namazı ilə əldə etdiyi bu fayda o biri faydadan daha böyükdür. Yoxsa bu zikrullah namazdan kənar zikir deyil. Namazın özüdür. Namazın ruhudur, namazın içidir, özəyidir. Hansı ki, əslində namaz ona görə əmr edilib. Ona görə Allah Azəbə Kəllə Musa aleyhissalama dedi ki, Və əqimin salətə li zikri. Ayə fikir verir. Məni xatırlamaq üçün namaz qal. Yəni, deməli, namazı əda etmədə əsas məqsəd nədir? Allahı xatırlamaq. Ona görə namazın ayrı-ayrı vaxtlarda əmr edilməsi var, ha? Gün ərsində.
hikmətlərdən birisi və ən əsası budur. Ki, gün ərzində insan təsəvvür edin, sübh çağı ibadətlə başlayır, ta işə naması. Yəni, gün ərzində qoymur ki, qoruyur necə? Burada qorumaq deyəndə ki, yəni, əsas həyatın qayəsidir də, qardaş. وَمَا خَلَقْتُ الْجِنَّ وَالْإِنْسَ إِلَّا لِيَعْبُدُونَ Mən insanları, cinləri yalnız mənə ibadət üçün yaratdım. İbadət, yəni, gün ərzində, günün müəyyən vaxtlarında namazla o dünyaya, bazar, iş, güz, dünya məşəqqətləri, o hübbu şəhvət, minən nisə, vəlbənin, bayaqlar qeydlədiyim ayə, hə? Bütün bunlar ki, təbii olaraq insanın qəlbi ilə Allah arasında bir qəflət pərdəsi yaradır, yaratmır. Hə? Və gün ərzində 5 dəfə bu pərdəni sən namazla qaldırırsan, Allah xatırlayırsan, yada salırsan, özvə qayıdırsan, hə? Özvə hesaba çəkirsən. Yəni gün ərzində 5 dəfə azı Allah ilə üzbə üz durursan. Bu ifadə düzdür, üzbə üz, düzdür. Hədisdə gəlib, qul qibləyə yönələndə qulun üzü Allahın üzünə doğrudur. Üzbə üz. Ona görə hətta hədisdə gəlir ki, birdən elə olsa ki, tüfürmək istəsəz, qibləyə doğru tüfürməyin. Və hədisdə gəlir başqa ləfsində ki, qul üzünü sağa, sola çevirmədiyicə Allah ona baxır. Ona görə ayədə Allah Azza və Cəllə buyurur ki, Eynə mə tuvallu fəthəm məvəkullah. Siz üzünüzü hara çevirsəz, Allahın üzü oradadır. Yəni qiblə, amma fəthəm məvəkullah, Allahın üzü oradadır. Düzdür, bu ayə əslində səfər namazı barədə vardır. Yəni, səfər namazında bilirsiniz ki, qiblə şərt deyil. Səfərdə minidə olanda qiblə şərt deyil, yəni minidən söhbət gedir. Minidə maşın hara doğru getdi, namazı qılırsan və ehtiqat edirsən ki, eynə mə tuvallu fəsən məvəkullah, üzvü hara çevirsən Allahın üzü oradadır. Allah üzünü səndən yan çevirmir. Yəni, namazın, yəni, budur yəni. Qul gündə 5 dəfə Allah ilə üzbəyüz durur. Yəni, əslində bu dünya əslində belə olmalıdır. Aydındır. Əslində bu olmalıdır. Ona görə ayədə də belə gəlir. Vələzikrullahi əkbar. Allahın zikri isə, yəni qulun o namaz qılması ilə Rəbbini xatırlaması var. Hə? Bu fayda, əldə etdiyi bu fayda, o faydadan daha əzəmətlidir. Yoxsa bu namazdan kənar zikir deyil. Həm də ona görə əzəmətlidir ki, çünki əslində bu birinci fayda var, ha. İnsanın münkər, fahiş işlərdən uzaq durması, bu zikrullah var, ha. Buna bağlıdır. Çünki bu hasil olmasa, bu hasil olmayacaq. Yəni, qul Rəbbi ilə, yəni ibadəti ilə Rəbbini xatırlaması hasil olmasa, bu zikrullah faydası olmasa, bu hasil olmayacaq, o birisi. Ya, ona görə ayələr var ki, Quranda Allah Azza və Cəllə, məsələn, Cümə surəsində, fəsəu ilə zikrillah. وَإِذَا مُودِيَ لِسَّلَاتِ مِنْ يَوْمِ الْجُمْعَى فَسْعَوْا اِلَى ذِكْرِ اللّٰهِ Cümə günü azan verildiyi vaxt, namaza çağrıldığınız zaman ne edin? Allah'ın zikrini yoksa namaza? Zikrini. Yani cümə namazına. Ama Allah Azze ve Celle ne dedi? فَسْعَوْا اِلَى ذِكْرِ اللّٰهِ Namazı ne adlandırdı? Zikir. Çünkü məqsəd budur. Aydın oldu kardeş. Zikri məfhumu belə genişdir. Ona görə fikir ver. Elm məclislərinə deyiblər zikr məclisləri. Niyə? Çünki orada Allah xatırlanır. O zikrdir. Allah Azze və Cəllə buyur ki, fəsəlu əhləd zikri in kuntum la tə'ləmun. Bilmədiklərinizi zikr əhlindən soruşub öyrənin. Elm əhlindən demədi. Dedi, fəsəlu əhləd zikr, zikr əhlindən. Niyə? Çünki əsl budur ki, elm əhli insana Allah xatırlatmalıdır. Əsl budur. Biz əsildən danışırıq. Məclis sənə Allahı xatırlatmalıdır. Namaz sənə Allahı xatırlatmalıdır. Əsl budur. Deməli, əsl budur ki, Allah Azza və Cəllənin əmr etdiyi o ibadətlər ki, var, salih əməllər, onlar həm əslində dua olmalıdır, həm də zikr. Necə? Bütün ibadət, yəni sən Ramazan orucunu tutursan, sən elə etməlisən ki, Ramazan orucu həm dua olmalıdır, sənin əməli duandır. Çünki sən bu orucu ibadəti etməklə Allahdan umursan. Bu olmalıdır. Bəs bu olmasa, qardaşlar, adət ilə ibadət arasında fərq nə olar? İnsan var ki, ibadətini adətə çevirib, amma gələsə nə edəsə, adəti ibadətə çevirəsən. Onda ibadətlə adət arasında heç bir fərq olmazdır.
Eğer ibadette ibadette kulun Allah'tan nese umması olmasaydı, tek niyet değil. Ona göre Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, "Men sâme Ramazan imanen ve ihtisab, gufira lehu ma taqaddama min zenb." Kim Ramazan orucunu imanla ve ihtisabla tutarsa, niyet demedi. Bu iman ve ihtisab niyetten elave bir şeydir. Niyet olmasa, yani mesela Ramazan orucu, niyet olmasa ümumiyyətlə o oruç sayılır. Yani mesela insan durup, mesela bütün gün ərzində yemək yemir. O niyetlə ki arıqlasın. Mesela pəhriz sağlayır. Kimsə deyə bilərmi ki o ibadət edir? Yani o oruç tutur? Yox. Hatta özünə desən ki sən oruç tutursan deyəcək yox, pəhriz sağlayıram. Niyə? Çünki bunun az qalmasında, yemək yeməməsində, su içməməsində məqsədi arıqlamaqdır. Allah ibadət deyil. Biz nə dedik? Məqsədi. Yəni niyyəti. Deməli niyyət nədir? Adəti ibadətdir. Yəni adət ilə ibadət bir-birindən ayrılır. Ayrılan şeylərdən birisi də nədir? Niyyətdir. Deməli insan bu niyyətlə, yəni oruç tutmaq, yəni Allaha ibadət qəsdi ilə Ramazan orucunu tutur. Niyyət var ya yoxdur? Niyyət var. Niyyət ilə nə oldu? İbadət oldu. Amma hədisdə o gəlmir. Hədisdə gələn iman və ihtisab niyyətdən əlavə şeydir. O ibadətin ruhudur. Yəni insan ola bilsin Ramazan orucu qəsdi ilə, yəni o niyyətlə orucu tutur, niyyət yerindədir. Amma o orucundan nəsibi aclıq və susluqdan başqa heç nə deyil. Sən deyə bilirsən oruc tutur. Çünki niyyəti yerindədir. Amma nə yoxdur orada? İman və ihtisab yoxdur. Ona görə hədisdə "Gufira lehu ma taqaddama" onun keçmiş günahları bağış. Bu əzəmətli vəd niyyətə bağlanmıyor. Ki kim oruc niyyəti ilə Ramazan tutsa, onsuz da oruc niyyəti ilə tutmasa, tutmasan bu oruc deyil. Ona bağlanmıyor. Bağlanıb nəyə? İman və ihtisab. İman və ihtisab nədir? Yəni insan o oruc vasitəsilə ihtisab nədir? Savabını Allahdan ummaq qəsdi ilə. Savabını Allahdan diləmək. Yəni insan nəsə edir, onun güddüyü var. O güdür. Yəni bu düşüncələ o ibadəti tutur. Yəni belə yox ki, məsələn namaz. Namazdakı. Girdim təkbir, Allahu Akbar dedim və salam verdim, çıxdım. Namazdan yadında qalan bir təkbirdir, bir də salamlar. Bu deyil. Tamam. Ramazanın bir, məsələn, sahur yadındadır, bir də iftar. Bu deyil. Bu odur ki, insan məsələn gəlir, kimsə onu əsəbləşdirir, hətta onu təhqir edə bilər. Deyir ki, mən olursam. Fikir versən. Niyə? Çünki mən nə olsun içmirəm, nə olsun yemirəm, imtina eləmişəm. Amma dili qorumalıyam axı. Qulağı qorumalıyam, gözü qorumalıyam, əlimi, ayağımı qorumalıyam. Orucam axı. Yəni, əzrini azaltmıyor. Təsəvvür edin, sələfdən deyənlər olub ki, qeybət orucu pozur. Yəni, oruclu halda kimsə qeybət etsə, bəzi tabinlərdən gəlib, qeybət oturub qeybət edir. Ramazandan sonra bir gün qəza edir. Bunu deyənlər olur. Yəni, sən təsəvvür edin, hansı düşüncə ilə bu ibadəti etməlisən ki, ehtisab olsun orada. Ehtisab nədir? Yəni, savabını Allahdan ummaq qəsdi ilə. Bu ibadətin özü deyil. İbadət nədir? İbadət edən Allahdan nəsə umur istəyir o dua məsələdə, istək duasında. Bu da ibadət duasıdır. Ona görə insan elə etməlidir ki, bütün ibadətləri həm dua olsun, dua, yəni əməli edəndə orada Allahın o əcri, o savabı güdməlidir. Ummalıdır, imanla, ehtisabla tutmalıdır. Bir də bununla yanaşı elə etməlidir ki, o ibadət ona Allah xatırlatsın. Yəni, zikrullah orada olsun. İhtisab. Bunlar elə bil ki, ibadətin ruhudur da, aydındır. Namazdakı iqamə kimi. Ona görə Allah subhanahu ve teala, məsələn, qurban ibadəti var, nə buyurur? Buyurur ki, o qurbanın əti, qanı Allaha yüksəlmir. Allaha yüksələn nədir? Sizin təqvanız. Və salam. O onsuz da kimə gedir? Kasıba, ehtiyacı olanı gedir. Səndən Allaha yüksələn o ibadətin ruhudur. Və ibadətlərdə əsl olan budur. Əsl budur. Bu
başqa məsələdir ki, insan bunu əsildən çıxarıb, bu başqa məsələdir. Amma əsl budur. Tutalım, məsələn, stol. Nə üçün düzəldir? Üzərində oturasan. İndi bunu sən başqa məqsədlə istifadə edirsənsə, başqa məsələdir. Yəni, bu sənin problemindir. Aydındır. İbadətlər də belədir. Məsələn, oruz ibadətində. Yə yuhəllədinə əmən. Kutubə aleykum siyam, kəmə kutubə aləllədinə min qablikum, ləalləkum tətəqum. Allah Azza ve Celle buyurur ki, ey iman edənlər, Allah sizə, sizdən qabaqçılara, qabaqçı ümmətlərə orucu əmr etdiyi kimi, sizə də əmr etdi, nəticə, yəni məqsəd, ləalləkum tətəqum. Bu ibadət sayəsində təqva sifətini əldə edəsiniz. Məqsəd budur. Yəni, oruc, namaz, qurban, bütün ibadətlərdə məqsəd budur, əməllərdə, salihlərdə. İndi bu başqa məsələdir ki, kimsə bu məqsədə nail ola bilir, kimsə nail ola bilir. Və müsibət bu deyil. Müsibət ondadır ki, insanın ən böyük düşməni şeytan, ibadətdə olan bu məqsədi, o ibadəti edəndən daha yaxşı bilir. Ona görə hədisdə gəlir ki, şeytanın ən böyük qazancı nədir? Namazda quldan oğurladığıdır. Ona görə görürsən, gəlir, məsələn, insan məsələn, günlərlə, aylarla yadına salmaq istədiyi şeyi çox demirəm, biraz namazda özünü yığışdır, yada düşəcək. Biraz namazda özünü yığışdır, bir təkbir gətirəndə, məsələn, fərqində ol ki, sən nə deyil? Allahu Akbar. Allah hər şeydən uzadır, hər şeydən. Sən öz varlığı, bütün mülkün, bütün təsəvvür et, Allah Rasulü buyurur ki, dünya və içindəkilər sübh namazının iki rükət sünnəti dünya və içindəkilərdən xeyirlidir. Dünya və içindəkilərdən. Yəni Allah qatında necə hədisdə gəlir? Dünyanın Allah qatında ağzı qanadın, milçəyin qanadı qədər dəyəri olsaydı o dünyadan kafirə heç bir pay verməzdi. Əgər olsaydı dəyəri. Sübhün iki rükət sünnəti dünya və içindəkilərdən xeyirlidir. Bu anlayışla Allah ucadır, Allahu Akbar deyib namaza girirsən, hə? Biraz buna ged, biraz özünü namazda yığışdır, gör, axtardığın şeylər bir-bir yadına düşəcək. O, nə ki, planlar, bütün hər şey gələcək. Yəni, hətta sələflərdən gəlib ki, döyüşün planlarını namazda cüzanlar olur. Və qalib də gəliblər. Təsəvvür edirsən, namaza girib, döyüş qabağıdır. Bütün fikir namazda şeytan gəlib, döyüşün planını verib. Yəni, götür bunu, get kafir ordusuna qalib gəl, amma namazı vermədən.